Salam dəyərli izləyicilərim. Əzizlərim, həmişə 20 yanvardan keçəndə Green villaların tikdiyi binalara baxanda yəqin ki, çoxları həmişə deyir ki, kəş ki mənim burada evim olaydı. Əzizlərim, burada ev istəyənlər üçün gözəl fürsət. Həqiqətən bu binalar çox keyfiyyətli binalardır. Green villaların binalarının keyfiyyətinə söz ola bilməz. Hamı da bilir ki, belə yerdən kim istəməz ki, ev. Əzizlərim, bugün sizə avtovağzalla üzbəyüz Green Villaların tikdiyi binalarda 16 mərtəbəli bir 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşən iki otaqlı bu mənzili sizə təqdim edirəm. Aşağı 1-ci və 2-ci mərtəbələr həm qarajdır, həm də 1-ci mərtəbə qaraj. 2-ci mərtəbədə də hamısında marketlər və qaraj nəzərdə stoyankadır. Əzizlərim, bura evimizin balkonudur, cam balkonudur. Gördüyünüz kimi cam balkona bağlıdır, açılır da. Bina yaşayışlı binadır. Qiyməti 130 min manatdır. Əzizlərim, yığılan mebellərimiz hamısı Membran firmasının yığdığı mebellərdir. Buyurun, baxın əzizlərim, baxın etiketindən görürsünüz. Membran firmasının yığdığı bina, yığ əşyalarımı, gəl otur. Bütün mebellər, kuxna mebeli, hamısı yataq dəst, hamısı Membran firmasının yığdığı mebellərdir. Əzizlərim, evimiz çox gözəl evdir. Qeyd etdiyim kimi, qiyməti 130 min manatdır. Əzizlərim, bu da evimizin qaraj hissəsidir. Bayaq sizə təqdim etdiyim kimi. Əzizlərim, bu da binamızın görünüşüdür. Görürsünüz, hələ iş gedir əzizlərim. Bax, bu sizə təqdim etdiyim ki, dedim, birinci, ikinci, bax, birinci mərtəbə. Bura hamısı mağazin olacaq, mol kimi də, yəni ayaqqabı dükanı, yəni burada hər şey olacaq. Talkuşka da demək olar ki, əzizlərim. Hər kim alsa Allah xeyrini versin. Gözəl.